3 güləşçimiz Rumıniyada keçirilən Avropa Çempionatının finalına vəsiqə qazanıb. Təmsilçilərimizdən Hacı Əliyev ilk görüşündə Belarus güləşçisini üstələyib. 8-1 finalda erməni Vazgen Tevanyan Hacının fəndləri qarşısında aciz qalıb. Daha sonra Rusiya və Moldovalı rəqiblərinə qalib gəlmiş Hacı adını finala yazdırıb. Digər həmyerlimiz Ağahüseyn Mustafayev də erməni rəqibinə yerini göstərib. Ağahüseyn David Safaryanın Buxarest səfərinə son qoyub. 12-2. Əliyev kimi Mustafayev də finalda güləşmə imkanı qazanıb. Hüseyin yarım finalda Nikolay Kayakurudan güclü olub. Çəkisi 79 kilograma qədər olan Cəbrail Həsənov isə Belarus güləşçisi Andrey Karpaçla dueldən uzağa ayrılıb. Güləşçilərimizin Avropa Çempionatındakı çıxışı ilə bağlı ən son məlumatları Riala hazırda Buxarest şəhərində olan Federasiyanın vitse-prezidenti Firdovsi Umudov çatdırıb. Yarım final görüşləri başa çatdı. 3 qat dünya çempionumuz Hacı Əliyev finala vəsiqə qazandı. Finalda onun rəqibi Türkiyə təmsilçisi olacaqdı və 70 kilogramda Ağahüseyn Mustafayev də finala vəsiqə qazandı. Onun da rəqibi Mustafa Qaya Türk güləşçisidir. Və 79 kilogram çəki dərəcəsində komandanın kapitanı Cəbrail Həsənov da finala vəsiqə qazandı. Üç güləşçimizin üçü də finala vəsiqə qazandı. Cəbrail Həsənov da Rus güləşçisi ilə mübarizə aparacaqdır. Əhməd Qacımagamedovla. Mən inanıram ki, üç güləşçimizin üçü də əzimkar sabah mübarizə aparacaqdılar. Axıra qədər döyüşüb, ölkəmizi layiqincə təmsil edəcəkdilər. Bayrağımızı da ucalara qaldırır, himimizi səsləndirəcəkdilər. Və bütün güləş sevərlərimizi, idman sevərlərimizi, dövlətimizi, hər birini sevindirəcəkdilər. Qeyd edək ki, ilk yarış günü mübarizəyə qoşulmuş təmsilçilərimizdən Nur Məhəmməd Hacıyev ilə Mahir Əmiraslanov da mükafat qazanmaq şansını qoruyur. Güləşçilərimiz təsəlliverici mərhələdə bacarığını nümayiş etdirəcək.